Salam değerli izleyiciler, değerli futbol severler, ekrana yakın oturun. Azerbaycan camiyası için olduqca maraqlı bir haberi sizin nəzərinizdə çatdıracağım. Değerli dostlar, sizler ise videonu beğenin ve şərhlər bölümünde fikirlerinizi yazın. Kanala abunə deyilsinizsə abunə olub bildirişleri açıq tutun. Qeyd edim ki, bugün Qarabağın oyunu var. Həmçinin Dünya Çempionatının ilk finalçısı bugün bəlli olacaq və bugün bütün bu məlumatları vaxtaşırı sizlerin nəzərinizdə çatdıracağım. Bunun için sadece kanala abunə olub bildirişleri açıq tutmağınız yeterlidir. Bu videoda ise size kısa bir məlumatı çatdırmaq istəyirəm. Değerli dostlar, Qarabağın vitse kapitanı Qara Qarayev gözəl bir addım atıb. Bu barədə sizlərə məlumat verim. Qara Qarayev hal-hazırda həbsdə olan tanınmış şair meyxanaçı Rəşad Dağlının oğlu Yusifi təbrik edib. Qarabağın bazasında qonağı olan Yusifə həmçinin formada hədiyyə olunub Qara Qarayev tərəfindən hal-hazırda ekranda görürsünüz. Bu İbrahimiz addım ilə əslində həqiqətən Rəşad Dağlının həbs olunmasına üzülən tərəfdarlarla yanaşı onun oğlunun ad günündə yanında olmaqla onu sevindirməklə gözəl bir addım atmış olub Qara Qarayev düşünürəm. Sizlərlə də bunu bölüşmək istədim. Düşünürəm ki Azərbaycan cəmiyyəti üçün maraqlıdır. Həm tanınmış Rəşad Dağlının kifayət qədər izləyicilər var. Həmçinin Qara Qarayevində izləyicilər kifayət qədər çoxdur. Qarabağın azarkeşləri də həmçinin. Və bu məlumatı sizlərə səhər-səhər çatdırmaq istədim. Digər xəbərləri bir qədər sonra sizin nəzərinizə çatdıracaq. Kanala abunə olun, bildirişləri açıq tutun. Bu mövzuda fikirlərinizi, bu və digər mövzularda fikirlərinizi yaza bilərsiniz. Ekranda gördüyünüz videolardan birini siz izləyin. İndi isə hələlik.